Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli televizyon görüşler. İstiklal günlük haberlerimizi görüşenlerine kızgın karşılamız. Ben Abdullah Yalqın. Programımızda vatandaşımız Şarkı Türkistan ve dünyada bulunan gün tertipteki haberlerini huzuruna sunmuş kardeşimiz. Kanalımızı da kıtanlar ekranımız olsun. Kuzatkichilar Uyghurlarni majburiy ishlatgan shirkatlarning bahonasini qabul qilg'ili bo'lmaydi deyishdi. Yangi Arab to'rining tunugunki e'lon qilgan obzor maqolasida Sharq Turkistondagi majburiy amgaki selinayotgan Uyghurlar va buningga aloqador xalqaro shirkatlarning inkaslari bayon qilindi. Maqola Avstraliya siyosiy strategiya tadqiqot o'rnining yaqinda e'lon qilgan setilayotgan Uyghurlar mavzuliq dokumenti haqida to'xtalgan bo'lib, 80 mingdan ortiq Uyghurning majburiy holda Xitoy o'lkalarida amgaki selinayotganligi Bununla alakadar 83 halkaralık şirketinin varlığı körüsüp ötülgen. Makalda kayıt kılınışça, bunların içindeki bir kısım şirketler bu ahvalını tekşürüp atkallıkını, başka şirketler bolsa bunundan haberi yokluğunu bildirişken. Nike şirketi bu akte işbadi bildirip, halkaralık kanun nizamlarına emel kılıp atkallıkını, şirketi mecburlanan, kamalgan işçilerini işiltişinin çekilindiğallıkını etkan. Alma şirketi bolsa, varlık işçi hizmetçilerine izzet hürmetine layık muamili kılıp atkallıkını bildirgen. Adidas, Panasonic ve Bosch Qatarlıq şirketler dokulatı tilge ilinğen Uyghur işçiler bilen bivasta toxtam münasibeti yoxluğunu bildirişken. Mezkur makalede yukarıqı şirketlerinin bu bahanelerini qubul qılgılı bolmaydıqallıqı, onlarının öz şirketlerdeki bu kılmışlardan haberdar buluşu lazımlıqı. Uyghurlarının insaniyliği zıt halda mecburi emgeki selinişiğe karşı tedbir kullanışı lazımlıqı tähkitlengen. Türkiye'de tunji Wuhan virüsü bilen yukumlanış ahvali görüldü. 11 Mart Türkiye Avazı Radyosu haberde bildirilmişçe, Sahiye Ministeri Fahrettin Koca, Türkiye'de tunji Wuhan virüsü bilen yukumlanış ahvalinin körülgenlikini cekarladı. Fahrettin Koca, Sahiye Ministerliği'nde bu akte ilan kılgan bayanatıda mundaq dedi. Kızıtması örlep gitiş ve yötel sebep bilen doktorluğu görüngen bir puhrayımızını tekşürüş neticesi de, onun Wuhan virüsü bilen yukumlanğalıkı oturuğa çıktı. Ma'lumotlarga qaraganda bemor Wuhan virusi bilan Yevropa ziyorati jarayonida yuqumlangan ekan. U karantina ostiga elindi va uning sirt bilan bo'lgan aloqasi butunlay uzib tashlandi. Bemor er kishi bo'lib, ahvoli asosiy jihatdan yaxshidir. Oila a'zolarining va yaqin yuruqlarining hammasi nazorat ostiga elindi hamda hammasi Wuhan virusi gumondori deb ataldi. Minister Fahrettin Koca so'zining oxirida Wuhan virusining Xitoyning Hubei o'lkasiga qarashliq Wuhan shahrida 2019 yılı 13 dekabr günü oturuğa çıkıp, bir işke hafta içinde başka şehirler ve devletlerine tiz tarqap ketkendiyken, Dünya Sağlık Teşkilatı'nın ciddi halet eylem kılgallıkını, Türkiye'nin bu ceryanda küçülük tedbirlerini kullanıp, virüsü takabül duruşta nahayeti zor muvaffakiyetlerini kolgu keltürgenlikini bildirdi. Germaniya Girsiyadaki ösmür köçmelerini kubul kıldığan buldu. 11 Mart Germaniya haber agentliğinin haberde bildirilişe, Germaniya Grisiyaga yardım süpitide 1500'e yakın panahlanğıcı küçük balını kubul kılışını karar kılgan. DPA'nın haber kılışı bu kararının başminister Angela Merkel'nin riyasetçiliği de hükümetini teşkilleyen partiyelerinin rehberleri ara ötküzülgen yığında makullanğan. Kararda Avrupa İttifakı'da Halıslar Birleşmesi kuruluşu talep kılınğallıqı, bu dairede Germaniya'nın malum sandı panahlanğıcı ballarını kubul kılalaydıqallıqı tähkitlendi. Germaniya Grisiya aralarda yüz bergen insaniyetki xilap vaziyet sebebiden 1000-1500 etrafıda kiçik balını kubul kılışı arqalıq Grisiyaga yardım kılmakçı bolğanlıqı bildirilgen haberde mezkur ballar arasından ciddi davalaşkı ihtiyaclıq bimarlar yaki 14 yaştın kiçik igiçağı kısıtlarının tallındığallıqı tähkitlendi. Hristiyan Demokratik İttifak Partiyasının reisi Annegret Kramp-Karrenbauer Bauer Germaniya radyosunun ziyaretini kubul kılganda bu akta toxtulup Avrupa İttifakı'daki başka devletlerine ama Grisiyadaki misafir ballarını kubul kılış üçün Halislar Birleşmesi'ye koşulduğallıkı işindiğallıkını etti. Kramp-Karrenbauer Fransiyadan mı şundak bir ima kelgenlikini tähkitlep, Halislar Birleşmesi'nin işkidin artık devletin terkip tapıdığallıkı işindiğallıkını mı kayıt kıldı. Ürümçi Halkara Baziri Toluk Eşivitildi. 10 Mart atalmış Şinjan gezisinin haberde malum buluşça tünügün çüştün kiyindin başlap, Ürümçi Tengritağ rayonu'u caylaşkan Halkara Çoğun Bazar'daki 1759 dükkanını toluk eşişki ruhsat kılıngan. Ürümçi Halkara Çoğun Bazar Başkuruş Komitesi'nin müderi Yu Şenjan muhbirinin ziyaretini kubul kılıp, 10 Mart çüştün kiyin Çoğun Bazar Piyadiler Köçüsü'nün vakitlik takıldığallıkını, Şimali ve Canubi Yemeklik rayonu'daki herhal materyal, kaşteşi ve başka dükkanlarının hemmesinin ticaret başlığallıkını,
6 орында орынлаштырылған бейхатерлік текшіріш пункті арқылық базарға кірген пұқыралар вә саяхатчыларының чоқым маскі тақап, өчіреті тұрып, арлық сақлап, бір қытым температурасыны өлкеткенден кен андын кіріші керектікені. Әгер маскі бұзылған яке өлкемгі тошмайдыған болса, кіріш шекілінді қалықыны, Xeridarlarının yeməkliklərini zakaz qala alaydı qalıqını bildirgən. Xi Jinpingin ziyarət cəriyanındakı saxtılıqları aşkarlandı. Wuhan virus tarqalğandan bəyan Xi Jinpingin Wuhanı tunji qətim ziyarət qılışı xalqara cəmiyyətinin diqqətini tartqan bolub, bir qism uçurlar ziyarət cəriyanındakı saxtılıqlarını körsütüb bərgən. Fransiya xalqara radiosunun bu vaqtki xəbərdə bildirilishə Xi Jinping ziyarət qılğan Oltıraq rayonundakı barlıq öylərə saxçılar orunlaşdırılğan bolub, fuqraların öydən çıxışığa, dərizigə yıqınlaşışığa yol qoymağan. Bu arqalıq bir neçə gün burun yüz bərgən Xitay muavin baş ministrini narazılıq şüarları bilan kütüb elish vaqasının qayta yüz berishinin aldını alğan. Xitay taratqılarda Xi Jinpingning Wuhandakı yeñidin selinğan vaqtlıq doktorxanını ziyarət qılğanlığı xəbər qılınğan bolsımı Amma onun əminiyyətli Wuhan şəhərdəki xizmətçilər davalanış ornığılı barğalıqı. Bu cəriyanda saxtılıq işlətkənləki aşkarlandı. Taratqılar Xi Jinpingin Xitay içi sırtıdaki obrazını yaxşılaş məqsədə bu ziyarətini orunlaşdırğanlığını bildirişkən. Wuhan virusi atalğısı zor xulğılı qozğıdı. CNBC xəbər agentliqinin 10-cı martdiki xəbərdə eytilişçə Xitay Taşqı İşlər Ministerliqi 9-cı mart günü bayanat elan qılıb, Tajisman virusini Wuhan virusi dəb ataşının Xitay üçün qəstən qılınğan bir haqarət bulduğanlıqını həm də özlərinin bununqa qarşı işgəlləkini bildirgən. Onların bayanatçısı Jaulijan bu vaxtı söz qılıb, bəzi axbarat orınlarının Tajisman virusini Xitay virusi dəb atışı tolımı məsuliyyətsizlikdir. Biz bununqa qəti qarşı edigən. Şunaqlı bu qatımqı vaba gerçi Wuhan şəhərdən başlanğan bolsumu, virusun mənbəsi Xitay bolışı natayin işgəlləkini, özlərinin hazır bunu təkşürüb atqanlıqını alaydı təkidləgən. Amerika Taşqı İşlər Ministri Mike Pompeo bu vaqtki suallarga cavab berib, biz bunun nədən başlanğanlıqını bəkmi yaxşı bilimiz digən idi. İtaliyalik cəmiyyətşünas Massimo Itrovigini bu vaqtı maqali elan qılıb, bunu Xitayının bir qıtımlıq virusini Xitaysızlaşdırış hərikti edib adıqan. O bu vaqtı toxtulub, Xitay həmmili nərsini Xitaykilaşdırışdı çıngdırıb gəlgən idi. Bu qıtım onlar qaidini bozub, bu virusini Xitaysızlaşdırışqı urnuvatıdı, dedi. Şunondak bir qısım Xitay diplomatlarının hazır bu virusini qəstən İtaliya virusi, İran virusi, yaki Yaponiya virusi dəb atavatqalıqını, şu arqılıq bu virusinin Xitayğı çətəldin kirgəlləkini təkidləş, şu arqılıq Xi Jinpingni virusqı qarşı qahraman qılıb kök kötürüş məqsədigə yetməkçi bolıvatqalıqını bildirdi. Xitayning öz cinayətlərini pərdazlaşı davamlaşmaqda. Birleşken Milletler Teşkilatı Kişilik Hukuk Kengash Yığınının 43. növbetlik yığını Cenevede devamlaşıp atkan bulup, Xitay vekilleri burunquğu oxşaşla yalğan yavdaqlar arqılıq öz cinayetlerini yoşuruşqa urunmaqda. Xitay taratqılarının bu vaqtki xəbərdə bildirilishçə, Xitay Taşqı İşlər Ministerliki Kişilik Hukuk Xizmeti alahida elçisi Liu Hua tünügün Cenevede ötküzülgən münazirədə Xitayının cinayetlerini aqlab, hər qaysi dövlətlərinin kişilik hukuku oxşamağan təbir beridiganlığını, gəlibçi kişilik hukuk hukumini başqa dövlətlərə zorlab teñib, İçki işlərə aralışışı bolmaydığanlığını bildirgən. O növbətdəki həqiqi əhvalını burmalab, qərib dövlətlərinin türlük səbəblər bilən Şərqi Türkistanğa ziyarətə gəlişini rədd qılğanlığını, köpligən müsəlman dövlətlərinin ziyarətə gəlib, atılmış həqiqi əhvalını görüb gəlganlığını, Xitayının Şərqi Türkistanda terrorluğa qarşı turuyatqanlığını bildirgən. O yana Hong Kongdakı namayiş haqqında toxtulub, xalqın qarşılıq hərəkətini zoravallıq deyə sifətləgən və kişilik hüquq məsələsində hər qaysı dövlətlərinin öz əhvalığa qarata iş tutuşu kərəkdikini aytqan. Xitay əlçisi Çex Cümhuriyyətigə təhdid saldı. Germaniya avazı torunun tünügünki xəbərdə bildirilishçə Çex baş ministri Andrej Babis Xitayının Çexqa yeni baş əlçi təyirləşi kərəkdikini bildirdi. Xəbərdə Çex Cümhuriyyəti turuşluq Xitay baş əlçisinin aldınqı aydı məktub arqılıq Çex Cümhuriyyətigə təhdid salğanlığı Təhdid xətidə əgər Çex Kengash Palatasının başlıqı Jaroslav Kobera Tayvanı ziyarət qılsa, Xitaydakı Volkswagen'nin tarmaq şirkəti Skoda Avtomobil şirkəti və xalqara pul müamilə orqanı təsirə uçuruşu mümkün digən məzmunlarının bar ikənligini. Biroq Jaroslav Kobera'nın Tayvanğa səfərə çıxışdan ilgiri vəfat bolğanlığı bildirildi. Çex televiziya stansiyasının xəbər qılışça, onun ornında vəzifəyə oturğan Milos Vesterjel Xitayının Çexqə yeni bir baş elçi təyirləşi kerakligini
Başminister Barbes'nin bu teklifini kolluğalıqını haber kılgan. Tayvan Taşkı İşler Ministerliği seyşembe bayanat ilan kılıp, Beijing'nin tehdidiğe karımay, Tayvan'nın çekbilen bulgan işki tereplik almaştırış ve hemkarlıqını küçeydi dağalıqını etkan. Aldın kıkatım Xtay bilen Çek otursu ziddiyet yüz berip, Çek Torbi Xatarlık Ministerliğinin tekşürgücüsü, Xtay'nın Huawei ve Junshin temelligen Tor teknikisini işiltişinin devletki xatar elip keldiğalıqıdın agahlandırgan edi. Amerika Afganistan'dan asker çekindirişke başladı. 10 Mart Germaniya avazı bergen haberde malum buluşça Amerika Taliballar bilen tinişlik kilişimi imzalagan deyken asker çekindirişke başlagan. Haberde eğer hemme iş kilişim bu işi bolsa Amerika armiyesinin kelgüsü 14 ay içinde pütülle çekinip uzunğu sözülgan uruşunu ahırlaştırdığallıqı bildirildi. Haberde yine Amerika tarafının Afganistan'daki Amerika armiyesinin mesuliyetini ada kılış üçün kereklik bolgan barlıq harbi vasıtlar ve organlarını saklap kaldığallıqını oylaşkallıqı aslında iki taraf kilişimde 14 aylık tarqaqlaştırış müddeti planlanğanlıqı. Bu Amerika'nın barlıq harbi küçleri ve ittifaqdaşları cümleden barlıq diplomatları, şahsi bihaterlik xadimleri, meşgavullar, meslehetçiler ve yardımcı mulazimet xadimlerini özcüge aldığallıqı bildirilgen. Amerika Devlet Müdafiye Ministeri Mark Esper bu axta toxtulup mündaq degen. Askerlerinin sani 8600'ge kıskartılığında Amerika çekinişini vaxtınca toxtudu ve vaziyetki kaytıdan karab çıkıdı. Bu Talibanlarının kilişimdeki vadesige emel kılışı da muhim rol oynaydı. Hürmetli televizyon kuruluşlar, şuna kılıp bugünkü haberlerimiz Muşya'da ahırlaştı. İnşallah etki haberimizi görüşkice sizlerine Cenab-ı Allah tavşırmız. Şuna kılıp program ahırda ekran arkasındaki barlı hizmet taşlarıma köptün köp rahmet edemen. Esselamu aleyküm ve rahmetullah.